Bugün Azərbaycan dünyada iqtisadi inkişaf tempinə görə ən öndə gedən dövlətlərdən biridir. Bu sürətli iqtisadi inkişafda neft sektorunun rolu aparıcı olsa da, son illər qeyri-neft sektoru ümumi iqtisadi artımda önə çıxmaqdadır. Ölkədə tikinti, turizm, kənd təsərrüfatı, nəqliyyat informasiya texnologiyaları, emal sənayesi qeyri-neft sektorunun inkişafında əsas sahələrdəndir. Bu sahələr arasında kənd təsərrüfatı və turizmin əhəmiyyətli rolu danılmazdır. Son illərdə böyük inkişaf yolu keçən şəhərlərdən biri də Naftalandır. Naftalan şəhəri Bakıdan 330 km qərbdə, Goran Dəmir Yolu stansiyasından 18 km aralı dağətəyi düzənliklərdə, dəniz səviyyəsindən 240-250 metr yüksəklikdə yerləşir. Yayı isti, qışı yumşaqdır. Orta temperaturu 14,8 dərəcədir. Naftalan şəhərinin iqtisadiyyatının əsasını kurort sanatoriya xidməti təşkil edir. Dünyada analoqu olmayan müalicə faktoruna malik, yəni Naftalan neftinə malik olan Naftalan kurortu 1935-ci ildən artıq bir kurort şəhəri kimi fəaliyyət göstərir. Belə ki, 1935-ci ildə Naftalanın müalicəvi xüsusiyyətlərinin hər tərəfli öyrənilməsindən sonra bu kurortda ilk 25 çarpayılıq mövsümi sanatoriya fəaliyyət göstərməyə başlayır. Və o zamandan etibarən Naftalan təkcə Azərbaycanda deyil, o zamanki Sovetlər İttifaqında çox gözəl müalicəvi xüsusiyyətlərə malik olan bir kurort kimi tanınmağa başlayır. Və buna görə də ildən ilə bu kurort inkişaf eləyir. Belə ki, 1957-ci ildən etibarən Naftalan kurortu artıq il boyu kurort kimi fəaliyyət göstərir. O dönəmə kimi kurort ancaq mövsümi fəaliyyət göstərirdi. 1957-ci ildən etibarən isə bu şəhərdə, bu kurort şəhərində mövcud olan sanatoriyalar il boyu fəaliyyət göstərərək 70-dən artıq xəstəliyin müalicəsi ilə məşğul olurdu. Naftalan şəhəri unikal müalicəvi əhəmiyyətə malik Naftalan nefti ilə məşhurdur. Bu neftdən müalicə məqsədi ilə istifadə olunmasına dair ilk yazılı məlumat 12-ci əsrə aiddir. Naftalan neftinin texniki istismarına isə 19-cu əsrin 70-ci illərindən başlanıb. 1982-ci ildə isə artıq Naftalan kurortunda Ümumİttifaq əhəmiyyətli Naftalan Sanatoriya Kurort Birliyi fəaliyyət göstərməyə başlayır. O zaman bu kurortda 3200 çarpayıdan artıq çarpayı il boyu fəaliyyət göstərirdi və 6 sanatoriya var idi. Bu sanatoriyalarda oynaq xəstəlikləri, fəqərə sütunu xəstəlikləri, periferik damar xəstəlikləri, periferik sinir xəstəlikləri, ginekoloji xəstəliklər, dəri xəstəlikləri çox böyük uğurla müalicə olunurdu. Və bu qayda ilə Naftalan kurortu artıq 1987-ci ildə özünün pik inkişaf səviyyəsinə çatdı. Belə ki, həmin ildə artıq bu kurortda 50 mindən artıq xəstə müalicə olunub, şəfa tapıb evlərinə qayıtmışdı. 2006-cı ildən etibarən isə möhtərəm prezidentimizin regionların inkişafı ilə əlaqədar qəbul olunmuş böyük miqyaslı proqramı ilə əlaqədar olaraq bütün Azərbaycanda olduğu kimi Naftalan şəhərində də sahibkarlığın inkişafına başlanıldı və 2005-ci ildə, hələ 2005-ci ildə artıq Naftalanda ilk özəl sağlamlıq mərkəzi yaradıldı. Və bunun ardınca hər il demək olar ki, Naftalanda bir yeni sağlamlıq mərkəzi fəaliyyətə başladı. Son illər Respublikamızda aparılan quruculuq işləri sayəsində Naftalan şəhəri daha da böyüyüb və inkişaf edib. Şəhərin girişində yeni tanıtma lövhəsi quraşdırılıb. Yollar genişləndirilir, yeni park və səkilər salınır. Yolların, küçələrin işıqlandırılması üçün müasir işıq dirəkləri quraşdırılıb. Memarlıq və Tikinti şöbəsinin müdir əvəzi Suliddin Məmmədov bu işlərin davam etdiriləcəyini bildirir. Azərbaycan Respublikası regionlarının 2009-2013-cü illərdə sosial-iqtisadi inkişaf dövlət proqramına uyğun olaraq Respublikanın bütün bölgələrində olduğu kimi Naftalan şəhərində də böyük işlər görülmüşdür. Dövlət proqramına uyğun olaraq müasir istilik qazanxanaları tikilmiş və avadanlıqlara təsis edilmiş, məhəllə daxili, bina daxili istilik xətləri çəkilmiş, mənzillərə istilik qızdırıcılar qoşulmuşdur.
qaz təchizatının yaxşılaşdırılması işləri tam başa çatmış. Bütün abonentlərə smart kart tipli sayğac quraşdırılmışdır. Şəhərin elektrik təchizatının yaxşılaşdırılması məqsədilə yerüstü xətlər, yeraltı xətlərlə əvəz edilmiş, bütün abonentlərə smart kart tipli sayğac quraşdırılmış, yeni paylayıcı elektrik şəbəkələri, transformator məntəqələri tikilmişdir. Eyni zamanda əhali yüksək keyfiyyətli su ilə təmin etmək məqsədilə Ballıqaya Goranboy magistral su kəmərindən Naftalan şəhərinə yeni magistral su xətti çəkilmiş, yeni su anbarları tikilmiş, inşa edilmiş və bütün abonentlərə yeni su sayğacları quraşdırılmışdır. Uğurlu sosial-iqtisadi islahatlar nəticəsində şəhərin turizm potensialı güclənir. Yeni, müasir istirahət və sağlamlıq mərkəzləri tikilir. Dünya standartlarına cavab verən Çinar Hotel, Spa Naftalan və Qaşaltı sanatoriya komplekslərinin fəaliyyəti ilə Naftalanın yeni inkişaf dövrü başlayıb. Burada 350 nəfərə yaxın vətəndaş daimi işlə təmin olunub. Həyata keçirilən tədbirlər əhalinin maddi rifah halının yaxşılaşdırılmasına müsbət təsir göstərir. Təkcə 2009-2013-cü illər ərzində 453 daimi olmaqla 1462 yeni iş yeri açılıb. 2006-cı ildə Şəfa Sağlamlıq Mərkəzi, 2007-ci ildə isə bizim Möcüzəli Naftalan Sağlamlıq Mərkəzi fəaliyyətə başlamışdır. Bundan sonra 2009-cu ildə Sehirli Naftalan Sağlamlıq Mərkəzi fəaliyyətə başladı. 2004-cü ildən artıq fəaliyyəti demək olar ki, dayanmış Çinar sanatoriyası orada böyük işlər görüldü. Belə ki, sanatoriya restavrasiya olundu, yenidən bugünkü tələblərə cavab verəcək bir səviyyədə yenidən quruldu və 5 ulduz otel səviyyəsində 2010-cu ildə fəaliyyətə başladı. Ən son isə bugün fəaliyyət göstərən sanatoriyalardan, sağlamlıq mərkəzlərindən 2011-ci ildə fəaliyyətə başlamış Qaşaltı sanatoriyasını göstərmək olar. Bu da otel tipli sağlamlıq mərkəzidir və bugün Naftalanın inkişafı elə bu istiqamətdə də davam edir. Yəni, özəl sahibkarlıq istiqamətində inkişafı daha böyük səviyyədə, daha geniş səviyyədə inkişaf edir. Əlbəttə, kurortda dövlət sektoru da fəaliyyət göstərir və bugün dövlət sektoru da, özəl sektorda artıq təkcə Azərbaycanda deyil, artıq təkcə keçmiş Sovetlər İttifaqından, yəni bugünkü MDB dövlətlərindən deyil, bütün dünyadan Naftalanın sorağına gəlmiş, Naftalanın sorağını eşitmiş insanların sağlamlaşdırılması ilə məşğuldur. Dövlət proqramına uyğun olaraq şəhərdə istilik, qaz təchizatının yaxşılaşdırılması sahəsində işlər tam başa çatdırılıb. Müasir istilik sistemləri, qazanxanalar quraşdırılıb. Elektrik şəbəkəsinin yaxşılaşdırılması məqsədi ilə yerüstü elektrik xətləri yüksək gərginli yeraltı elektrik xətləri ilə əvəz edilib. Naftalan yarımstansiyası demək olar ki, bu regionumuzun ən böyük yarımstansiyalarından biridir. Naftalan yarımstansiyasında 2 ədəd 16 meqavolt amperlik transformatordan demək olar ki, Naftalan şəhərinin özü, ətraf kəndlər və Goranboy rayonunun 20%-dən artıq hissəsi bu yarımstansiya vasitəsilə qidalanır. 2 16 meqavolt amperlik transformator yarımstansiyalarında əsaslı cari təmir işləri aparılmışdır. 10 kilovoltluq yağ açarlarında əsaslı cari təmir işləri aparılmışdır. Hazırda 35 kilovoltluq 1 nömrəli 16 watt transformatorun çıxış hissəsi bərpa olunur. Yəni, transformator quraşdırılıb, çıxış hissə hazırda bərpa olunur. Yəni, plan tapşırıqlarımız demək olar ki, Naftalan elektrik şəbəkəsində 100%, şəhər şəbəkəsi 100% smart kart sayğaclardan ibarətdir. Bu, yəni, smart kart sayğaclar əvvəlcədən ödənişli kart sayğaclardan ibarətdir. Bunun da vasitəsilə demək olar ki, bizim şəbəkə
Respublikanın ən gözəl şəbəkələrindən, yəni vaxtında enerji haqqını toplayan şəbəkələrindən birinə çevrilmişdir. Demək olar ki, Naftalanda açıq naqillər hamısı tam yeraltı kabel xətlərinə keçirilmişdir. Naftalan şəhərində yeni 13 ədəd 10.04 kilovoltluq transformator məntəqələri tikilmişdir. Yaxın vaxtlarda istifadəyə veriləcəkdir. Yəni tam tikilib hazırlanmışdır. Yeni sanatoriya kurort müəssisələrinin yaradılması hesabına ümumi məhsul buraxılışının həcmi 2003-cü ilə nisbətən 2012-ci ildə 4,9 dəfə artaraq 8 milyon 694 min manat, sənaye məhsullarının həcmi 1,1 dəfə artaraq 12 milyon 944 min manat olub. Bu göstərici keçən il bir qədər də yüksəlib. Sahibkarlığa Kömək Milli Fondu tərəfindən 8 sahibkara 2 milyon 262 min manat kredit verilib. Kənd təsərrüfatı məhsulları istehsalçılarına dövlət tərəfindən 24 min 755 min manat məbləğində yardım edilib. Bu zaman əsas amillərdən biri qeyri-neft sektorunda davamlı inkişafı təmin etməkdir. Şəhərin sosial-iqtisadi inkişafı istiqamətində tədbirlərin həyata keçirilməsi, abadlıq quruculuq işlərinin sürətləndirilməsi də elə bu sahənin inkişafına xidmət eləyir. Çoxmərtəbəli yaşayış binaları üçün 3 ədəd müasir istilik qazanxanası istifadəyə verilib. Bu qazanxanaların hər biri 10-a qədər binanı istilik sistemi ilə təmin etmək gücünə malikdir. 2012-ci ildə Naftalan şəhərində 3 qazanxana istifadəyə verilmişdir. Bu qazanxanalar müasir tiplidir. Üçü də tam gücü ilə öz fəaliyyətini davam etdirir. Deməli, biz işıqla, qazla mütəmadi olaraq təmin olunuruq. Heç bir çətinliyimiz yoxdur. Evlərdə istilik demək olar ki, hamısında tam təmin olunmuşdur. İstixanalar, qazanxanalar istifadə verildikdən sonra əhali tam istiliklə təmin olunmuşdur. Heç bir çətinlik yoxdur. İstilik qazanxanaları yeni avadanlıqlarla təchiz edilib. Şəhər daxili, məhəllə daxili və bina daxili istilik sistemlərinin qurulması başa çatdırılıb. Mənzillərin hər bir otağına istilik qızdırıcıları quraşdırılıb. Qış mövsümündə əhali istilik ilə təmin edilir. Bütün binalarda istilik sistemi var. Demək olar ki, bu istilik sistemindən əhali tam yararlanır. Hətta elə vəziyyət yaranır ki, pəncərələri açıq qoyuruq üçün evlərdə müəyyən soyuma geçsin. Artıq Naftalan şəhərinə dağlardan ağ suzla çəkilir. Artıq işlər yekunlaşmaq üzrədir, yaxınlaşacaq, Allah qoysa bir yaxın vaxtlarda onu da verəcəklər. Bütün işlər, hətta demək olar ki, bütün elektrik sistemimiz təzədən quruldu, su sistemimiz çöldən veriblər. İçəri hamısı təzədən quruldu, hamısı bir-bir təzədən qurulub bu işlər. Keçən ilin əvvəlindən Naftalanda su və kanalizasiya xidmətinin yaxşılaşdırılması istiqamətində görülən işlər öz nəticəsini verməkdədir. Bu məqsədlə hər birinin həcmi 300 kub metr olan 2 ədəd su anbarının tikintisi artıq başa çatmaqdadır. Bütün çoxmərtəbəli yaşayış binalarında istismar müddəti ötmüş köhnə su xətləri yenisi ilə əvəz edilib. Keçən il biz yanvar ayında bu layihəni başlamışıq. Layihəni eyni zamanda həm su xəttlərinin çəkilməsi, həm də kanalizasiya xəttlərinin çəkilməsi üstündə böyük işlər görmüşük. Artıq kanalizasiya xəttləri bütün çəkilmişdir. Çirkab su təmizləyici qurğudan başqa bütün hamısı çəkilmişdir. 800, 600, 400 diametrli, 300 diametrli, 200 diametrli bütün küçələrdə, şəhər daxili bütün quyuların hamısı qoyulmuşdur. Artıq yekun işlər gedir. Yəni bir aya biz kanalizasiya xəttini tam bitirmək üzrəyik. Eyni zamanda 6200 metrə 315 millimetrlik polietilin boru ilə baş kənddən Goranboy xəttinə qoşulan xəttlər bizə su anbarına su çəkilmişdir. Onu da tamamlamışıq, artıq hazırdır. Eyni zamanda su anbarı hal-hazırda görürsünüz. Bu su anbarı 2 ədəd 3000 kubluq su anbarlardır. Artıq bu da hazırdır. Artıq torpaqlama işləri gedir. Manevr otağı hazırdır. Xlor binası hazırdır. Yəni laboratoriyanın xırda işləri qalmışdır. Bu da hesab edirəm ki, bir aya yekunlaşar.
Naftalanın qədim kəhrizlərinin də bərpa olunması şəhər əhalisinin suya olan tələbatını xeyli yaxşılaşdırıb. Mənbəyi Tatarlı kəndindən başlayan bu kəhrizin şəhərə qədər uzunluğu 5 kilometrə yaxındır. 23 quyudan 4-ü yenidən bərpa olunub. Su anbarlarının istifadəyə verilməsi o deməkdir ki, 2030-cu ilə qədər Naftalan şəhərində nə qədər insanlar yaşayacaqsa, əhali yaşayacaqsa, artım olacaqsa, bu su anbarlarında olan su Naftalan şəhərinin əhalisini hamısını təmin edəcək. Eyni zamanda nə qədər artım olacaqsa, çirkab su təmizləyici də eyni zamanda hamısına çatacaq. Naftalan kurortu inkişaf etdikcə, Naftalan şəhəri də öz simasını tamamilə dəyişir. Dünyanın inkişaf edən şəhərləri ilə əlaqələri artırır. 2011-ci ildə Naftalan şəhəri ilə Fransanın Leqi şəhəri qardaşlaşıb. Bu münasibətlə Naftalan şəhərinin rəhbərliyi həmin şəhərdə səfərdə olub. Naftalan şəhəri icra hakimiyyətinin başçısı Natiq Aslanov ilə Leqi şəhərinin meri Thierry Pinot arasında bu şəhərlərin qardaşlaşma niyyəti barədə bəyannamə imzalanıb. Hər bir sanatoriya sağlamlaşdırılmağa gələn insanlara göstərilən xidmətdir və o xidməti göstərən insanlar var. Kurort şəhərində isə bütün infrastruktur kurorta xidmət edir və açılmış yeni sanatoriyalar, yeni sağlamlıq mərkəzləri həm də Naftalan əhalisinin işsizlik probleminin həllinə çox böyük köməkdir və şəhər əhalisi də bu mərkəzlərdə öz fəaliyyətini göstərir. Respublikamızın bütün bölgələrində olduğu kimi, Naftalanda da müasir tələblərə uyğun çoxsaylı yeni təhsil, səhiyyə, idman, mədəniyyət obyektləri tikilib istifadəyə verilir. 280 yerlik körpələr evi, uşaq bağçasında yaradılan şərait valideynlərin ürəyincədir. Bağçanın açılışını çox böyük səbirsizliklə gözləyirdik. Şükürlər olsun ki, 2 dekabrda biz bu sevincə şərik olduq. Bütün şəhər ictimaiyyəti bağçanın açılışına ürəkdən sevindi. Bütün valideynlər hər kəsin sevincinə səbəb oldu. Hər kəs sanatoriyada, məktəblərdə işləyir. Yəni bağçaya tələbat çox böyük idi. O sevinclə qarşıladı. Çox gözəl təmirlə, bütün tələbatlarla ödənilmiş Respublikanın ən gözəl bağçalarına bənzəyən bir bağçadır. Bu bağçanın bir neçə yaş qrupları var. 3-4 yaş qrupunda da mənim öz nəvəm də orada o yaş qrupuna daxil edilmişdir. Çox ürəkdən sevinirik. Hər cürə şəraitinə təmin olunub. İstər yataq şəraiti, istərsə yemək şəraiti, uşaqlara qulluq, hər tərəfli təmin olunmuşdur. İşə gedəndə narahat olurdum uşaq barəsində, amma indi çox axiniçiliklə uşağı gətirirəm, qoyuram. Çox rahat, hər şeydən razıyıq, təmizliklərindən, yeməklərindən, hər baxımlarından. Uşaqlar yaxşı tərbiyə görürlər, evə gəlir, şeir nə öyrənir, evdə danışır, çox rahatdır. Təşəkkür edirik yenə də buranı bizim üçün təşkil elədikləri üçün. Şəhərdə çoxmərtəbəli yaşayış binalarının fasadları milli memarlıq üslubuna uyğun olaraq ağlay daşla üzlənir, mənzillərə yeni plastik pəncərələr quraşdırılır. Binaların dam örtükləri müasir üslubda yenidən qurulur. 9 mərtəbəli yaşayış binalarının sakinləri artıq müasir tipli liftlərdən istifadə edirlər. Şəhərin kanalizasiya şəbəkəsi yenidən qurulmuşdur. Hazırda yağış sularının axıdılması üçün yeni xətlərin çəkilişi işləri davam etdirilir. Çoxmənzilli yaşayış binalarının fasadları milli memarlıq üslublarına uyğun olaraq ağlay daşla üzlənir, işıqlandırılır, mənzillərə yeni plastik pəncərələr quraşdırılır. Binaların dam örtükləri müasir üslublarla yenidən qurulur, dəhlizləri tam təmir olunur. Yüksək mərtəbəli yaşayış binalarının müasir tipli liftlər quraşdırılmışdır. Şəhərin parkları əsaslı təmir olunub. Kurort iqliminin yaxşılaşdırılması məqsədilə yeni yaşıllıqlar salınır. Naftalan şəhərində Bakı-Gəncə magistral yoluna qədər olan avtomobil yolu əsası təmir olunmuşdur. Yolların, küçələrin işıqlandırılması üçün müasir işıq dirəkləri quraşdırılmışdır. Şəhər icra hakimiyyəti üçün inzibati bina, körpələr evi, uşaq bağçası, dövlət bayrağı meydanı,
böyük Vətən müharibəsi iştirakçılarını və şəhidlərin xatirəsini əbədiləşməsi məqsədilə xatirə kompleksi inşa olunmuşdur. Naftalanın yenidən qurulması, abadlıq, quruculuq, tikinti işləri burada yaşayan hər bir sakinin sevincinə səbəb olur. Yeni müəssisələr fəaliyyətə başlayır, turizm obyektləri açılır. Müalicəyə, istirahətə gələn yerli və xarici qonaqlara diqqət və qayğının artması, xidmət göstəricilərinin yüksəlməsi ilbəil yaxşılaşır. Nəticədə şəhərə gələn qonaqların da sayı çoxalır. İlk növbədə kurort şəhəri deyərkən yaşıllıq, gözəllik, çiçəklik gəlir adamın yadına, xatirinə və bu şəhər Sovetlər dönəmində Azərbaycanın yox, bütün Sovetlər İttifaqının ən gözəl kurort şəhərlərindən biri idi. İndi də həmin o yaşıllaşdırma, həmin o abadlaşdırma daha yüksək səviyyədə, daha müasir səviyyədə davam edir və mən inanıram ki, çox yaxın zamanda Naftalan özünün təkcə köhnə şöhrətini bərpa etməyəcək, həm də dünya kurortları içərisində özünə layiq yer tutacaq. Görülən işlər bir daha onu göstərir ki, ölkə rəhbərliyinin diqqət və qayğısı nəticəsində dünyada analoqu olmayan müalicəvi əhəmiyyətə malik Naftalan şəhəri daha da gözəlləşəcək, yeni uğurlara imza atacaq.